Səfalı quşların uca zirvəsi. Qoşqulaq yayları daş dəsəndədir. Gədəbəydən desəm dərəcəsini aşkına. Səfalı bu qanaca buruy deyil. Dur orda. Biraz bəhrət sürüngünün alovlu səsi, məqli nişanəsi daş dəsəndədir. İndi inandın mı ay şair könlüm? Güzellik duası Gədəbəydədir. Anamın boynuma cansıza can verir her çiçek, her gün bülbülün nəğməsi Gədəbəydədir. Dillər əzbəridir Narzanın özü, ağ mərmər bəzəyir çox şəhərimizi. Kömmək bilməyən dəmir filizi, albinim yatağı baş kəsəndədir. Adamlar onu sil çıraq. Dağ kimi saraylar aynadan qutaq. İnsan eyləncəsi Gədəbəydədir. Sinəsində güllər bitirən, sinəsində min bir dərman yetirən, milyon şəfalara dərman yetirən Qaşqa çay yaylağı, qulağı daşlasındadır. Əzəldən bağlısan ellərə daşqın, sınmasın qəlbində tellər adaşqın, bu şehrində düşdün dillərə daşqın, dostluq növrəsi ikicə bu dağlarda qalıb, daşlasa gələməydə qalıb. Təsir eləmir bizə. Canın qarşı təsir eləmir. Şəşfəsində tüflü pistanım, altıda yox atam, nə də anam indi. 12-də yetişmiş bağı bostanım, 13-də yox barın, nə də anam indi. Şam idim, əzəldən yaraşıq idim. Məcunun leyli kimi yaraşıq idim. Məclislər ziynəti yaraşıq idim, söz keçmir ispata, nə də anam indi. İman eşqin nə az verir, az alar. Can dizə gələndə, ay yadırda itirər əzalar. Dost yad olsa, məhəbbətlər azalar, qalmaz sel yerində, nə də anam. Bu yaxınlara kimi xanlarda qorxunun qabağında var idi.
palı kağızından kaydırdı köpen zenciri. Üç halkası, bir kaydırdı. Üç halkası. Elə bir sənətkar, elə bir parlat olur. Elin, obanın nə qədər yaxşı sənətkar olsa, o el, o oba bir o qədər tanınar, bir o qədər şöhrətlənir. Növrəs mən fikirləşdi ki, kənar yerdən usta gətirib, mən evimi işlətsəm, bəlkə də xalq mənə bir yana baxar. Həm dostsan, həm öz elinin obanın sənətkarıdır. Gəl elə danış, evinin polunu, ayna qapısını Abdullah biləsin. Gəlir danışırlar, deyir qardaş, elə bu əlimdəki yarımçıq işi qutarandan sonra gələrəm. Elə olar ki, Kəlbəcər elinin Cavanşir mahalından binaya adlı xalça toxuyan bir qız olar. Xalçanı toxuyan el və el oba-oba sata-sata gedərmiş. Şəhid də yanında bu Abdullah işləyəndə nəzəri bu binaya sataşır. Gözünü yayınıqdıra bilmir. O qədər gəlməsi güzər olur. İndi ustalarımız Sovet hökumətinin texnikasını verir sarıqın ağzına bərdə məqarı əyrisini düzdür. Nəsas bu nağını gözdürdür. Amma o vaxtı kərki ilə əl mişarından xarratla iş tutardılar. Əlində kərki yolurmuş. Barmağının birini kərki aparır. Elə bunun nəzəri qızda olur. Şəhid qoluna tutur. Deyir, ay usta başına dönüm, parmağı birini aparırsa, kərki yenə qalxır ikincisini götürməyə. Əlini yaralayır, düşür balizdə. İş altı-altıda üst-üstə bir müddət qalır. Payız ayların vaxtı idi, qar artıq kəsib qapını, imanın hal əhvalı dəyişir ki, yaqın sən öləsən, Abdulladır, mən anladım, bu işdən sonra başqa işə getdi. Gəlmə, pula görə gəlmə, dedən şaşırın ki, yanısıyə qalar. Ya ki sözdən əvəzləşdirir. Amma Abdullahın da gözü yolda idi ki, dost, qohum, qardaşlar yığılıb bir-bir yanına gəlir. Hal-əhval bilir, iman da gələcək. Gördü ki, yox, imanın əvəzinə bir parça kağız gəlir çıxıb. Ya mənim adımı, ya öz adımı. Tut böyük qardaşım, or əvəzini də. Da biz qardaş olandan sonra ayırma kənara məndən yaxanı. Gəzərəm dəryanı, çöyələm. Abdullah 3-5 şeir oxuyur, cavabını göndərir, amma aşıqlar qabaq-qabaq oxuyur, deyir. Əzizim mükərrəm, ey nur eynim, durmuşam qarşında qul əbədində. Vücud-i bivalam, müşkür eytiram, geyirəm kərpasını, ayman şala qədərdə. Buna sözlü mənə yazıqsın. Götürür görək, nə deyir tərəfindən? Səndən intimasın bax budur, açdı mətləbini bir görüm nədir? Əgər ki verməyə olmasa nədir, kəs götür başını, qura qədər. Abdullah yazır, qardaş, namə yazdın, məni saldın dərinə. Sərim qurban, mərdikinin sərinə. And olsun Allaha şərbət yerdə, içərəm zəhrini, bala mədə.
yığmalı. Kesip kapıyı değişip halım, kavanga katmağa olmasam alım. Afar imanı sat kule bezinde. Abdullah kurban da hakkın sayına, Kadir müblam fırsat verme hayına. Yüzümü sürterem kaçı payına, gezersen hanemde kule bezinde. Kule bezinde. Dost. Hal ehval bilir. Olur, Allah canına sağlık etsin. Hal ehval bilir de, sonra nöresiman gedir görüşürler söhbət onda yox, güzel bir söhbətdir. Qayıdır özü özünə bir nəzirə yazır. Həqiqi dostların hər zəhmətini çəkərəm cihanda elə bəzində. Desələr tikan var dostun yolunda, tutaram dəstində gül əvəzində. Dost zəhməti dosta gül gərək olsun. Dəqiqə ayrılığı il gərək olsun. Aralıqda şirin dil gərək olsun. Yamanı yaxşılığı gül əvəzində. İman qurban öz dostunu qanına, dostun əsas hər işinə yanına, zerre ve yakışılığı dağdı sanana. Dostu satmak olmaz. Kul əvəzində, kul əvəzində. Sağ ol. Ay Yaqub dayı, hanı köhnə kişilər. Dostu satmak olmaz. Kul əvəzində. Azaflı Mikail Allah rəhmət eləsin. Deyirdi Azaflı, gəzirsən kef damaq ola. Əzəl haq yanında üzün ağ ola. Ya bir sağ ola, ya bir barmaq bala. Dost dostu satır, qod qiymətini. Da dövrən dəyişir, zaman dəyişir insanları. Bəlkə də zaman tələbi, insanlar da dəyişir.
İşlemirəm qarınan bıçak. Belə akşamları yedisini belə keçirsəniz bizə xoşdur. Allah canına sağ olun. Evet, sizi belə yuxusuz görəm. Sonra evvelce toy ilerinde. Dedim ki bu nasıl da çekmişim. Gördüm yavaşça anasına söz pısırlar bu. Dedim ne dedi? Dedim ki cumali getirsin. Dedim var da bir deli cumali var. Eşe ben işleyirim. Hemen ki de duyurum. Evim var da bu zurnakçı sesi var da. Ula özüğün dede nereden büyüdü? Alın ağzına çarı ben cumal deyirdiler ağına. Şimdi bu değişini bu çarı bilir. Anasına fısıldanandı sonra soruştum ki ne deyim? Zurnası da getirdim dedi. Deyim ki aşağıdan sonra. Deyim ki. Deyim ki çok da cumalıydı. Bu ha dedi. Kötü söz doldu. Canı halinde gelsin dedi. Dedi. Allah canını sevdi. 100 tane hanım ne olur? Her şeyin onun derdine biz de bak bu aparatura uğraştık. Bu yıl dersini veribdir Qəmbər ağası, küllü aşıqların alim ustası, Ələsgər tək kocamana edilmək. İndi ki belə oldu, icazə verin ustadların kəramını yanınıza salaq və oxuduğunuz sözün söhbətin, hər biriniz söhbətinlə sizin nəzərinizə çatdıraq. Toylarda indi imkan verirlər, amma burada bax dastan gecəsi buna deyirlər. Yox, istəmirəm qalan. Deyərlər, ustad dilinlə desək, o vaxtı dədə Ələsgəri Göyçənin Arınçalı kəndinə toya dəvət edirlər. O yerin sənətkarı olar Məhərrəm adında. Bunun əlğası əyəli yekə olduğuna görə yekəyək Məhərrəm elə əlğasını da yaşayırmış. Ev yəsinə deyər ki, qardaş, sizin elin obanın sənətkarı var Məhərrəm, onu toya niyə çağırmışsınız? Bir, əşi, nə bilim, cəmat xalq istəyir ki, sizi gətirək. Dedindir ki, elədi, Məhərrəm də toya çağırın.
İndi kənd de, el de, oba da, yəqin ki, qonşuluqdur, ocaqdaşı, ocaqdaşına da deyər. Arası olmazmış, ev yəsi, ələskərə hə deyər də, çağırmaz bunu toyuna. Ələskər babayla da məhərrəm kişi kirvəli işləmirlər. İkisi də nə həz sənətkər olub. Bir-birindən qabaqlaşmasın deyinə, həcr hədiyə yazmasın deyinə. Bu, oğlu Talımın kirvəsini məhərrəmi tutar ki, ya məhərrəm. Allah şeytan nəhlət eləsin, ola bilsin aramıza girərlər. Səni mağam, məni sana yaman qandırarlar. Biz bir-birimizdən qabaqlaşaq. Biz elə bu kirvəlik müqəddəs bir qohumluqdur. Biz qan qohumu olaq. Bax, belə bu ümid, valla bir-birinlə dostluq işlədərlər. Aşıq dili yürək olar, toy vaxtı, hər birinizin həyat bacanızda toy mağarı qurulsun. Toy vaxtı dədə əsgər şəhidlər də yanında gələr. Mağara girəndə gözünü gəzdirər ki, görsün Məhərrəm ata rəftədir, onunla görürsün. Görər ki, yoxdur. Ev yəsini çağırar ki, Məhərrəm çağırırsa mı toya, deyər, yox. Və mən sağ demişdim axı, Məhərrəm toya çağır. Niyə çağırmadı? Nə bilim vallah, başım qarışdı ora-bura, nə var mahnı eləməyə? Dedi indi ki, belə oldu. Şəhirdlərinə tapşırar ki, mən gedirəm Məhərrəmi gətirməyə, Məhərrəm toya gəlsə, gəlib birə deyə gülə-gülə toy yola salacaq. Yox, Allaha and olsun, Məhərrəm toya gəlməsə, bu şəhirdlərimi də götürüb çıxıb gedəcəm, toyun qalacaq aşıqsız. Elə də olar, gələr Məhərrəmin evinə görüşərlər, a Məhərrəm, mən gəlmişəm səni aparam toya. Ayə qardaş, məni çağırmayıblar, atalar deyirdi, çağırılmayan yeri dar eləmə, çağırılan yeri dar eləmə. Mən oraya nətər gedim, deyir gələndə valla bu sözü demişəm. Getsən də getməsən də günah sənin boynunda qalacaq, amma getməyə məsləhət. Gəlirlər. Bu istəyir sazsız gedə, deyir yox, sazını da götür. Məclisdə xoş 5-15 məclis başlayır, şəhidləri də başlayır məclisdə. Toy yola salmağa, Ələsgər baba ilə Məhərrəm otururlar qabaq-qabağa çay içməyə. Ərəsgərin başı qarışır gələn qonaqlarla, onunla görüşür, bununla görüşür, nə bağlı, nə yox, hala həval bilir. Əsədlə, Nəcəb bir-birini hər də zorba oxuyur. Sazın beçəsinə düşürlər, bayatıya düşürlər, İrəman çıxor oxuyurlar, sataşarşılı söz oxuyurlar ki, hə, bu Ələsgər Məhərrəmin nəyindən qıskanır. Niyə bundan heç olmasa bir qabaqlaşmır, görək, hasının qabı dərin. Məhərrəm fikir verər ki, uşaqlar buna yaman daş atırlar, sataşırlar. Amma qarala-qarala qalır ki, olmaz, məclisdə yaxşı olmaz, Ələsgərdən də qohumsunuz. Neynəsin, nətər eləsin, bilmədə Ələsgər baba baxır ki, uşaqlar həddini keçiblər. Məhərrəm də qaf-qara qaralıq qabağında, elə bir himə bəndi ki, dursun, sazı götürsün, bunlarla deyişsin. Məhərrəmin acığını soyutmaq üçün ikisini də çağırar ki, hə, nə meydanı yalqız görürsünüz, hə, bir bura yaxınlaşır görür. Əsəd, mən bir təzin istəyəcəm. İki yarpağını mən deyəcəm, qalanı səndir. Əsəd deyər, ay suda, mən siz olan yerdə mən nə söz deməliyim? Ay yox, demərsən. Sərfinaz gəzirsən, bölür otaqda, uzaqdan oduna yananı gözlə. Məhərrəmə işarə edir. Ay suda, mən söz deyə bilmərəm, deyir yox, indi ki deyə bilməsin, sazı sininə çıxar, qoyur əsuda. Sazını alır da, qoyur əsuda. Ana dəf, sən yaxın gəl, bu da belə. Ona kimi Məhərrəm deyir, ələ siyər, mən deyim, ayə başına dönür, deyir. Elə buna bir bu vaxt lazım idi ki, Məhərrəmi könlünü alsın. Hədiyən danışmayının ağır yığınaqda, yanağımızı gözdə, yanağını gözdə. İki yarpağını Məhərrəm deyir. İndi təzinsi yarımçı qoymuruq, söhbət eləyəcəm, görək, nə deyirlər ki? Yeah, I'm a
Siyaset üstüde teşbih olar ziyada, eşidenler nüfret eyler ziyada. Mühabbet ehrinin eşki ziyada, ateşi ürekte yanan güldü. İman dilde cem sahlayar asarı, indi diyeceksin ay abara bu tezlisi getirdin mi anladın diye bağlanın. İman dilde cem sahlayar asarı, çekerde nekkaşı sirri hasarı, at xetengin kemendin hasarı, dedi o vaxtaca yam anı güldü. Bu söhbət necə olur? Bu söhbət iki yarpağlı təzlisi mühərrəm deyil, iki yarpağlı ələsgər beləcə bağlı qalır. Mühərrəmin qabını yoxlamaq üçün ələsgər deyir, a mühərrəm. Aya, bilmirəm, ustadların hasınındır, bir köhnə divanıdır, bircə bəndi yadımdadır. Gör, bəlkə yadına düşür. Harada ələsgər oradaca quraşdırır ki, görsün hadı cavablıq. Mühərrəmdə var mı, yoxsa ayda bir dənə bir şiir yazır, ya axşam yazdığı qafiyanı sabah mı tapır? De başına dönün, de. Ey gözəl, sənin təhərində getdi qılman gəlmədi. Dağıtdı köğlüm şəhərini, qoydu bir an gəlmədi. Açılsın məh cəmanın, qoy olsun bayram gözəl. Cəmi məhruq həsrət çəkər, mahur ruhuna gəlmədi. Deyəndə Mühərrəm deyir, hə, ələsgər, yadımdadır. Bilirəm, deyir o divanı, yadımdadır. Nətər də başına dönün. Səməndər tək oda düşdüm, yandım mürğumar kimi. Dəş sinəmdə tüğyan etdi, oldu bir ambar kimi. Heç mahalda ustad olmaz aşıq ələsgər kimi. Heç hər tərəfdən qətrə oynar, belə ümman gəlmədi. Deyəndə qucaqlayır bunu boynundan öpür ki, haya Mühərrəm, sən nə bildin mən o divanı yenicə dediyimi? Və mən deyirəm o divanın dalı yadımdan çıxıb. Deyir ələsgər, və biz əhd peyman elədik. Kirvəli işlətdi ki, nəhlə şeytana, sən bana, mən sana qandırmayaq. Və sən niyə deyirsən bunu? Deyə Mühərrəm, indi ki elə oldu. Birinci bəndin divanını mən dedim, ikinci bəndin sən dedin. İndi növbə mənimdir, amma deyim sənin adına deyim. Çünki mən yenə Ələsgər adını desəm, ikinci bənddə sən işlətdin mənim adımı. Heç mahalda ustad yoxdur aşıq Ələsgər kimi, hər tərəfdən qətrə oynar, belə ümumən gəlmədi. Sənin adına deyim, Mühərrəm razılaşmış ki, yox. Əgər növbə sənə deyəcəksinsə öz adına deyil, deməyəcəksinsə qoy məni özüm öz adına deyil. Götürür, axır bəndini yenə Mühərrəm deyir. Mühərrəməm əzbərin sirr-i sübhan iqtidar. Bu dünyada münkür olan mənşərdə taqbalcada bey vəfaya əmək çəkdin. O ki, yenə onları nəzərdə saxlayır. Bey vəfaya əmək çəkdin, əməyin getdi zaya, bağlandı mərdlər kisəsi. Gəlməni. Beləcə bu təzini ziyarım çıxarlar, divaniyi qutarandan sonra durar məclisi çalar, oxuyarlar, barışdırarlar, qaytarlar, elə sədin, əsədin, sazını verir özünə. Aradan yarım ay keçər, bir ay keçər, imam gələr. Çünki aşıqların həməşə yığıncaq yeri Ələsgərin öyüdür. Gələndə gördü, Əsəd də buradadır. Nəcəfdə, Nəcəf çöldədir, Əsəd içərdədir. Deyir Əsəd, əyə eşitmişəm Alınçalda, Ələsgərəm sazınızı əlinizdən alıb da Mühərrəmi qabağına qoyub, ona tər olub. Əsəd boynuna almır, ə, yalan deyirlər, kim deyir? Sən onu haradan eşitdin? Bu sözdə Nəcəf çəyir girir, deyir, ayman, dədəm başçı elə bir dədə deyədirlər, deyir, dədəm başçı düzdür, amma düz elədirlər. Düz elədi sazımız əlimizdən alımız, amma biz həddimizi aşdıq. Həddimizi aşdıq, sazımızı əlimizdən aldıq. Allah sənə sağ olun, çox, çox sağ olun. Sağ olun, çox sağ olun. Deyir, nətərdir o təzlis, yanındadır, eşitmişəm, deyir ki, yarpaq təzlis deyib, cavab verə bilmiyorsunuz. Aynı Mühərrəm deyib, deyir, hə, mənim yadımdadır. Ələsgərəm dedi ki, sərfinə gəzirsən, bülür o taxta, uzaqdan oduna yananı gözdə. Mühərrəm də qayıtdı ki, hə, gəl hədiyəm danışma ağır yığınaqda, ə, qardaş, yanamısı gözdə, yanamı gözdə. Deyir və düz deyirlər də, cəsəd üstə təşbih olar ziyada, eşidənlər nifrət eylər ziyada, məhəbbət əhlinin eşqi ziyada, ateşi ürəkdə, yanamı gözdə. Bax, ona görə təzlisin iki yarpağını, iki qəndi, ailələr.
Sonra şahit cevap yazır, terlan cevandığım gitti elimden. Da senin elinden aman kocalık. Yer yanda şüm birden gelir başımdan, gelir gözlerime duman kocalık. Terlan kimi şuğuyardım dağlara, bülbül kimi gah inerdim bağlara, bağban kimi dolanardım tağlara, indi eyleyelim tağan kocalık. Ay keçen günler uman kocalık. Vaktim vardı kocalığa gülerdim, haya başım çekmemişti, bilmirdim ne olan şeydi, başım çekmemişti, hardan bilerdim. Cavat değer coşkun sel tek gelerdim, indi eyleyelim tağan kocalık. Ay keçen günler uman. Thank you.
rəhmət deyir əvvəla. Basar keçərdə şəhbəsi var idi Həmid adında. Sifariş elədim ki, usta Həmid, mənə elə bir şəhbət girsən ki, fırından əsr özü olsun. Danışdıq deyir, bir manat da beh verdim. Vaxt vədə yerinə çatanda, sən demə bu usta Həmid, arayıb axtarıb Ələsgərin adını, sanını, eşirib üzünü görməmişdi. Bunu sınamaq məqsədinlə iki çüt çəhmətkər, birini əsr xarici tumaşdan, qurumdan, o birini dağarcıqdan biraz da yüzünü kraskalar, bəcər, bir çütdə onu tikər qoyar ora ki, həyə deyirlər ki, bu usta çox hazır cavabdı və hər şeyi dərindən bilir. Mən bunu yoxlayacaq. Böyründə olan yoldaşlardan bir ikisi güldü, dedi, hey, özünü bir yavr eləmə, o aşıq Ələsgərdir. Dedi, bir yavr eləsəm də, eləməsəm də. Belə. Və bir manat abi almışdı, onu da o yaxşı tikdiyi çəhmənin içinə qoydu ki, sınağından sonra özünə qaytarır. Qapıyı döydü, ay üstə başına dönüb, çəhmi hazırdır mı? Dedi, bəli, hazırdır, sən gedəndən üstə əlləşirəm, ayrı bir sifarişlə götürməmişəm. Götürdü aynanın qabağında, o dağarcıqdan qarif, kraskalayıb, qoyduğu çəhməni uzatdı Ələsgər baba tərəf, buyur. Ələsgər baba baxdı bir o yüzünə, bir bu yüzünə. Allaha and olsun, elə bil ki, kitay iski dermantildir. Başını ələrsən. Dedi, oğul, bə biz belə danışmamışdıq axı. Bə biz danışdıq ki, əsr xurumdan olsun. Qiymatın da üstəlik necə ürəyin istədisə, eləcə dedim, hələ bir manatda beh verdim. Dedi, kişi nə danışırsan, nə pur, nə filan. Özü də mən sən gedəndən hələ başqa müştəri də götürməmişəm. Bax, bunun üstəliləşirəm. Sən Allah, incə yaxşı müştərilərim gələcək, baş qatandan edəm. Gördü ki, Ələsgər baba, bu çəhməçiyi başa sala bilməyəcək sazı köynəyindən çıxartmasa. Sazı çıxartdı, sinəsini müstəkəm elədi, əvəz qardaş. Təzərnanı vuranda, dedi, başına dönüm. Aya bazarın cəmatını bura tökəcəksin, qoy əlimdə işin tutum. Sən Allah pulunu da istəyirəm, götür var, git. Yox, yox, oğul, yox. Gördüyün Ələsgər babadır. Yanında bir aşıq da var idi, bir qarmın salanda. Eləmi. Danışdıq, barışdıq mərhəmət ilə. İncihlik araya qatma, hayırsan. Sən tacir olmazsan bir manatı ilə. Namusu qeydəsi açma, hayırsan. Deyəndə dedən ki, nə manat? Aya manatı çıxartdın cibindən, elə bilirsən, bana verdin, qaytardın cibinə qoydu. Yox, yox, oğul, yox. Yeah.
kufar sözü. Ki şeytan ibnedir, iblis. Yalan söz ikini salar derine, köhne dağacı utumaş yerine. Aşık eləs yara satmayısın. Diyəndə ustad o tumaşdan əsr xurumdan çıxdı. Dəyənlə eləs şəhrəsiz, deyə dalaşalıyım. Manatın əsrində göstərir ki, ay ustad başına dönüm. Elə mən istəyirdim ki, tarixə düşəm həm də səni yoxlayab. Doğrudan da tarixə düşəm. Mürəbbəl çayısın. Xoşbəxt olun. Mürəbbəl çayısın. Hazır deyil. Kəlbayı, Kərbəlayı qurban, gözünün ağı qarası bir qızı var idi səhnəbanı. Buna bir dəst təzəli bas almışdı və məni özünə oğulluğa götürmüşdü. Məni də seçməli, bir dəst paltardırmağa almışdı. Malın qoyunun orta ələfini hər şeyi rahatlayandan sonra deyir, məndə təzəli basımı giyindim. Səhnəbanı da, amma köynək sinəyə, sinə köynəyə yaraşırdı. Mən deyim, bu mənzərəni görəndə malın axırındaca oturdum, öz dodağımın altında qımı-qımı elədim ki, səhnəbanının bu köynəyinin şirinliyinə, şeirlə, təriflə deyəcəm. Gülabatın qıyı təlsinən üstə nə gözəl yaraşır qız köynəyinə. Sinən kəva, köynək kəva örtüyü, onun üçün qurbanı qız köynəyinə. Bu şeiri yavaş-yavaş dedim, qımıldananda səhnəban dedələs gəl. Ay, dünyanın varı sənə qurban. Atam ana meşidər. Səni gözümün qabağından qoxalayar, intizarda qalarım. Sən Allah, elə oxuma. İstər dara çəkdir, istər qur eylə. Qoymuşam əmrinə qol, incimərəm. Sən mənim canımın ixtiyarısan, alırsan canımı al. Ay, başına dönüm, elə oxuma atam meşidər, dedə qurban.
aldım eşk ataşında, eybi yoktu ne kirpiğinde, ne de kaşında. Kazdır mezarımız çeşme başında, her seher seher gel sinem üstüne. Ya, ya, ya. Yoldaşlarla, dostlarla söhbət eləmək, çalmaq, oxumaq daha da şirin olarmış. Qışda qocalsa da yazda gəşləşir. Şah. Bilinməz neçədir yaşı dağların. Gah qızıla dönür, gah olur gümüş, gah mərmərə bənzər daşı dağların. Şah. Axır dərələrdən köpüklü çayı. Gecə gündüz kəsməz haqqı harayı. Ulutlar oluqdur, ah çalağay, çeşmələr gözünün yaşı dağların. Əliklər ürküşər şimşək çaxanda, qayalar səslərin daşlar axanda, türlər örüşə səhər çıxanda, bəzənər ətəyi döşü dağların. Min dəfə keçmişəm dar keçdiləri, dolub yazılarla körül dəftəri, xoş deyil təkin əzəldən bəri, bax bu baharı dağların, qışı dağların. Yaşayın ələ, yaşa. Əzizlərim doğrudan da, bax bu oxuyan aşklarda, bax bugünkü, bax bu gözəl mənzərədə hərlənən oğlanlar da hamısı dağ oğlanlardır, dağ balalardır. Bu dağların balalardır. Və şehir də, yenə bax bu dağların, bax bu yalçın qayaların, bax bu qüdrətli, bax bu hörmətli dağların oğlu İlyas Tasdığındır. O yazır ki, bu qoca dağların qoyunu sərindir. Bax, burada yaşa da yaş demək olmaz. Əli doğru gələn əlini yaşa da, insafla gələn də boş demək olmaz. İnsan seçəndə, əkib becərəndə, yığıb biçəndə, Allah el günü şer eləsin, elin güzaranı yaxşı keçəndə, qış ağır gələndə, qış demək olmaz.
Kanı keçdi günləri. İllər ömürsə ömür gətirir. Daha soruşmayaq nələr itirir. İlyas dost adına qələm götürür. Qoşmasa ürəyi. Yine şehirler bak bu dağlar oğlumdur yine. Edesem meşmen. Karlı dağlar, gel kol dola boynuma. Görmürsen mi köylü yara gelmişim. Yaranandan bir ot çık canıma. Hemen derse yana yana gelmişim. Torbanı getirmişler, getir bak.
Məlhəm elə nə olar çəyinlə, gülümlə? Sinəmdə baş verən dərdin əlindən bilirsən mi? Daha qara gəlsin. Vurma gel yaralarım sızıldar, sen de bilip derde. Çare gelmişim.
eləcər. Dolar. Farif dilin laldı, çoxları yarı yolda kaldı, heç görmedim sona dostu. Yeraqan artık.
gözlerini tutasın da koy etirin ya etirin güzel eşkehrine beyanın.
babalar, fikir kana aliyle dolu babalar. Bak müqəddəs yaşayıb ulu babalar, mən dəftinələrdən gen Açılışlara dönüşəm. Yenə deyirəm, bax bu dağlar qoyununa, bu gözəl Guşəyə toplaşmaqda məqsəd ondan ibarətdir ki, o dağlardan bu dağlara xoşdur. O dağlardan bu dağlara gələn oğlanlara, bizim qardaşlarımıza biz
hoş geldin deyək. Çok sağ ol, sağ ol. Onlar da bizə sağ ol desinler. Sağ ol. Bilavasitə el gün, cəmaat, xalq. Bəhman müəllim deyir ki, sizin qanınız var bu istiqamda, siz nəyə lazım Bəhman cahanda? Bu ana yurdumuz Azərbaycanda olsa hansı yuşə çağırın məni? Şəmşir ki, belə deyir Azaxlı Mikailə ki, Şəmşirəm, miskindir, babam. Səni sevir eləyim, obam. Gec gəlibsən, sənlə davam, hələ çoxdur xoş gəlibsən. Deyirəm, bu günlər burada bizim canciyarımız, indi yəqin ki, kasetdə görəcəksiniz. Yəqin ki, kasetdə görəcəksiniz. Aşıq kimi, yox, mənim qardaşım kimi, etibarın qardaşı kimi, Aşıq Qələndər buradadır, Mübariz buradadır, Fərat buradadır qarmonçalar. Sahib bir avasitə onların şahı deməkdir. Yəni onları teləxran teli və onları o taydan bu taya bizim ürəklərimizi birləşdirən sahibdir. Elə bax bugünkü gündə burada deməli bizim bax bugünkü xatirəni yadda saxlatdıran Eyvazdır. Deyirəm, bu badələrimizi Eyvazla Qələndərin, Mübarizin, sahibin, Fərhatın sağlığına gəlir. Yaxşı, sağ ol. Onlar xoş gəliblər, onlar səfa gətiriblər, onlar gözümüz üstə. Sağ olun. İndi Qələndər də nə deyər özü bilər, Mübariz nə deyər özü bilər. Yəqin ki, Eyvaz zənitdir. Eyvaz hələ. Bir-bir deyilir, yalnız. Sağ olun. Əvəz, hamının gedəyəm. Hamının gedəyəni gəlsin, içində də sən, əvəz, nəxş gəlir. Vəziyyətin o da hələn Öz elində əvəzə xoş gəldin demək, bu da xoş gəlmək ki, bəyək qardaş dost görüşü oldu. Ama icazə ver, sazla, sözla, bax, bizim bu məclisə deyirəm xoş gəlmək. Yoxsa yer sizin deyirəm. Sən bizə deyəmə xoş gəlmək, ama bizim büyükü məclisə xoş gəlmək, xoş gəlmək. Fərlan tamaşanın marar baxışını, qədəm qoyub asla xoş gəldin. Yolun sədaqası can ilə başdı, yollarda deyə çəkib dursun, xoş gəlmək. Yenə xoş gəlmək. Thank you.
yetişti aradan, amin desek tez gözleri yaradan. Çoğulumuz yastan çıktı, kalbim karadan, o sebepten güle güle hoş geldin.
yokuşunda yorulmuşam, yağışında durulmuşam. Kaç soğukat bir gözele vurulmuşam bu dağların kucağında. Öz dağların kucağında durulmuşam. Havası hoş diyor Derman.
100 il keçdə qocalmazsan bu dağların qucağında. Yaşa, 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 yaşa. Ay, cömək budur sən. Ay, cömək budur sən. Mən içməyə bu. Ye? İçmirsin, işgə məcbur yox. Gün eləyir. Həyatda... Unutarsaq, unutsun. Həyatda hər şeydən adam üzləşir, çətinliklərlə yaxşı rastlaşır. Xoş günlərlə rastlaşır, ona görə həyatın qanunudur. Hər bir zülmət gecənin işıqlı gündüzü olduğu kimi, hər bir işıqlı gündüzündə zülmət bir gecəsi var. Həyatda üç aclıq var. Biri yemək aclığıdır. Mən onu bütün Azəri evlatlarına, bütün dostlara arzulamıram. Biri var sərbət, yaşayış aclığıdır. Bir də dost aclığı. O aclığı da bütün dostlara arzulamıram. Amma bir aclığı arzuluyorum. Nə qədər yesəmək doymazsanız. Abbas Əlinin xalqına qurbandır özü, təmizdir vicdanı, təmizdir sözü. Dostların görüşündən doymur gözü, elə ac olasan, ac olandadır. Mən o üçüncü aclığı bütün dostlara arzulayıram. Nə qədər dost görüşündən görüşsək, indi bu görüşün bir ayrılığı olur da, indi müfəqqətli olsa, bir ay, iki ay, üç ay, bəzən elə olur, bir ilə, iki ilə çəkir. O aclığı mən bütün dostlara arzulayıram ki, dost görüşündən heç azımızın gözümüz doymasın. Eləcə ac olaq ki, dostlarla görüşək. İcazə verin, bu bakarlarımızı yaxşı dostların, ürək dostların sağlığına içək. Amin. Və bugünkü gündə, biz hamınızı belə üz-üzə, göz-gözə, öz qəlbimizə yaxın bir simsar kimi, bir qardaş kimi, bir el oğlu kimi o toydan baxanda bu toyun dağlarında sizi anırıq, sizi fikirləşirik. Siz də bu toydan o toya baxanda bizi fikirləşirsiniz. Cəmi dostların sağlığına içək, bu süfrənin başında əyləşən o cümlədən siz onları nümayəndələrsiniz. Yaxşı elimizin, obamızın yaxşı oğlanları, el qədri bilən, elin hürmətini saxlayan, ələnlərin hamısının sağlığına içək başda sizi kimi dostlar olmaq. Yaşa, sağ olun. O aclıqda ki, siz həməşə dostların görüşündə baxış eləcə ac olasın. Sağ olun. Sağ olun. Mən də vuruşmuşdum. Sağ ol,
elə həzin-həzin bir layla səsi baş qoyduğum biz yarına düşür. Tay tuşlarım çağırardı qaşa çıx. Gədiklərdən çən çəkilir başa çıx. Şehli otda ayaq yalım başa çıx. Saldığımız iz yadıma düşür. Tapan ola tez yadıma düşür. Nənəm məni oyadardı hər sabah. Eyliyərdim umu, küsüyü, qaşqaba. Mən niyə oyatdırdı yine. Baban yatır səs salmayın, ay uşaq. Anam deyən söz yadıma düşür. Tapan ola tez yadıma düşür. Koltuğumda yağlı fətir bir kətə. O yurtlarda gizlənərdik xəlbətə. Ayaşın Murat, ayrılığa bir də həsrətə. İgizsənsə döz. İgizsənsə döz yadıma düşür. Körpə beşikdə qığıldayır. Onun qığıltısını alimlər də, professorlar da müayinədən keçiriblər. İspat eləyiblər ki, anadan başqa heç nə başa düşmür o körpənin qığıltısını, o körpə nə deyir. Amma bəzən elə olur ki, ana, dünya görüşlü bir ana, tənha qalanda bir evdə ah ünü göyə çatır, onun səsini oğul eşidir, qız eşidir, başa düşmür ana, niyə ahın eləyir. Körpənin qığıltısını başa düşən ana, ananın ah ünlü oğul qız bəzən başa düşmür. Hamamızı boya başa çatdıran ağsaqqal var, ata var, ana var. Bağban baltalar mı öz əkdiyini, bənlə uçurar mı öz əkdiyini, atamın anamın nə çəkdiyini, özüm valideyim olanda bilir. Gəlin müqəddəs varlıq olan, dünyada heç bir şeyinin əvəzi olmayan, pulla, ölçü ilə, vahid ilə alınmayan bir varlıq, ana, ata varlığı. Hər ikisini bir-birindən ayırmayaq, ona görə ki, onlar da cüd, Zəlimxan demişkən, yaradan heç nəyi tək yaratmayıb, çəməni bulaqla qoşalaşdırıb. Onlar da həyatda qoşa, ata nəfəsi, ana zəhməti, ana nəfəsi, ata zəhməti qoşa. Hər ikisinin sağlığına içək. Çünki özümüz də atıyıq, anıyıq. Evladımız üçün nə boyda yanmışıqsa, özümüzün xavarımız olmur. Və atamız, anamız bizim üçün o boyda, bəlkə də ondan artıq yanıq. Ona görə də, bax, büyüyünki günü ata-ananı yaddan çıxardıq biz, onların haqqında öz ürək sözlərimizi deməsək, bəlkə oturduğumuz bu təbiətin gülüşəsi, bu ağacın kölgəyi də bizi bağışlamaz. Müqəddəs varlıq, ana varlığıdır, ata varlığı. Hər ikisinin sağlığına, ana sağlığına, ata sağlığına. Sağ ol, sağ Demədim sana inanma ona. Ülfəti daşlara çaxdı, gördün mü? İlahi vermişdi o gözəlliyi, qaytardı əlindən aldı, gördün mü? Yaşa qardaş, yaşa. O sədəv dişlərin bir-bir laxladı. Ay üzü üstündə ləşə saxladı. Qaymaq dodaqların qaysaq bağladı, lalə yanıqların soldu, gördün mü? Hani o qədər?
Hani o kâmet hani? Koy koksun başıma kıyamet hani? Hani ben gördüğüm o yâfet hani? Behmanem gözlerim doldu gördüm. Ömür keçdi, ruh bedenden aradan.